Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Elmi Təcrübə və Tədris Mərkəzinin, Mərkəzi Gömrük Hospitalının, Azərbaycan Reanimatologlar və Anesteziologlar Cəmiyyətinin və Azərbaycan Ürək və Sağlamlıq Assosiasiyası İctimai Birliyinin birgə təşkilatçılığı ilə orqan və toxuma transplantasiyasında beyin ölümü diaqnozunun aktual aspektləri mövzusunda beynəlxalq elmi konferans həyata keçirilib. Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəisi Əməkdar həkim tibbi xidmət general mayoru Ceyhun Məmmədov açılış nitqi ilə çıxış edərək konferans iştirakçılarını salamlayıb, Azərbaycanda orqan transplantasiyasının tarixi barədə ətraflı məlumat verib. Ceyhun Məmmədov, Dövlət Gömrük Komitəsinin tibbi xidmət idarəsinin rəisi. Bugün çox vacib, önəmli bir mövzuya toxunmuşuq. Bilirsiniz ki, ölkədə transplantasiya fəaliyyəti təkmilləşdirir, inkişaf eləyir və etiraf eləyək ki, bu ilin yanvarın birindən qüvvəyə minmiş, yenilənmiş transplantasiya haqqında qanun bizə yeni imkanlar açır. O cümlədən meyitlərdən orqanların transplantasiya məqsədi ilə istifadə sayəsində. Amma bu planlar, bu inkişaf beyin ölümü diaqnozu qoyulmadan mümkün deyil və məhz bu mövzuya bugünkü tədbirimiz həsr olunubdur. Burada həm yerli qanunvericilik, tibbi məsələlər, Türkiyədən gələn mütəxəssislərin təcrübəsi müzakirə olunacaq və çox önəmlidir ki, və mən bunu xüsusi vurğulamaq istəyirəm ki, bu təkcə tibbi ya səhiyyə məsələsi deyil, bunun çoxlu təşkilatı, sosial, etik aspektləri də var və bugünkü konferansın gündəliyi də onu özündə əks etdirir. Aktual aspektlər birinci növbədə beyin ölümü diaqnozunun qoyulması ilə bağlıdır. Çünki bugünə qədər belə bir diaqnoz əslində qoyulmurdu. Həm ona görə ki, yanvarın birinə qədər demək olar ki, yerli qanunvericilik meyitlərdən, meyit orqanlarından istifadəyə imkan vermirdi. Artıq amma bu gündəmdədir və buna görə də beyin ölümü diaqnozunun qoyulması, təsdiq edilməsi çox vacib bir məsələyə çevrilibdir. Bununla bağlı burada müzakirələr olubdur və etiraf olunubdur ki, anesteziolog, reanimatolog tərəfdən, reanimasiya şöbəsində beyin ölümü diaqnozu artıq qoyulmalıdır müvafiq hallarda və onun kriteriyaları nədir? Yəni, kim tərəfdən nətər qoyulmalıdır, hansı kriteriyalara, miyarlara cavab verməlidir? Eyni zamanda bilirsiniz ki, Səhiyyə Nazirliyinin nəzdində bu istiqamətdə işlər aparılır. Koordinasiya şurası təşkil olunub, agentliyi. Və əlbəttə ki, bizim bu tədbir bizə imkan verir ki, bu istiqamətdə, bu sahədə görülən işləri biz daha yaxşı, daha keyfiyyətli əlaqələndirək. Bir çox dövlət qurumlarının və beynəlxalq təşkilatlarının rəsmi nümayəndələrinin iştirak etdiyi konferansın açılış hissəsində eyni zamanda Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Profesor Hicran Hüseynova, Səhiyyə Nazirinin mavini Dosent Natir Zeynalov, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin Elmi Təcrübə və Tədris Mərkəzinin rəisi, Milli Məclisin Səhiyyə Komitəsinin sədr mavini əməkdar həkim Rəşad Mahmudov, Türkiyənin ilk orqan nəqli koordinatoru Bahçeşehir Universiteti Medikal Park Göztepə Xəstəxanasının Orqan Nəqli Mərkəzinin Ümumi Cərrahı Ata Bozoklar və Dünya Tibbi Hüquq Asosiasiyasının birinci vitse-prezidenti, Azərbaycan Tibb Universitetinin Məhkəmə Təbabəti Kafedrasının professoru, hüquqşünas Vüqar Məmmədov da çıxış edib. Ümumilikdə 700-dən çox müxtəlif ixtisaslı ekspertin, həkim və rezidentlərin iştirak etdiyi konferans Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin davamlı tibbi təhsil üzrə elm və tədris tədbirlərinin akreditasiya qaydaları əsasında akreditasiya olunaraq 6 DTT balı qazanıb.
Siz bilirsiniz ki, Azərbaycan artıq transplantologiya üzrə müəyyən nailiyyətlərə nail olmuşdu. Lakin transplantologiya inkişafı üçün tək canlı donordan yox, həmçinin də meyitdən alınan orqanlarında istifadə etmək mümkündür. Hal-hazırda Azərbaycanda yeni qanun qəbul olunub və bu qanunun icrası ilə əlaqəli bir çox məsələlər aktuallaşıb. Məsələn, birinci növbədə meyit donor orqanlardan istifadə etmək üçün insanın həqiqi ölü, beyin ölümünün diaqnozunu düzgün təsdiq eləmək lazımdır və bunun üçün bu konferansın əsas məqsədi odur ki, müasir tibbi elmə uyğun beyin ölümünün diaqnozunun təsdiqi və ondan sonra donor transplantasiya prosesinin təşkili müzakirə olunacaq. Əlbəttə ki, bugünkü bu tədbirin aktuallığının əsas səbəbi cəmiyyətdə, sadəcə ölkəmiz üçün deyil bu əslində, bütün dünyada son mərhələ orqan çatışmamazlığından əziyyət çəkən insanların problemlərinin həll istiqamətində yolların axtarışıdır. Hamıya məlumdur ki, Azərbaycanda artıq orqan və toxmaların transplantasiyası və donorluğu haqqında qanun qüvvəyə minib və 2022-ci il yanvarın 1-dən etibarən Cənab Prezident tərəfindən bunun tətbiqi haqqında qərar qəbul olunub. Və bu minvalla ölkədə səhiyyə siyasətini həyata keçirən qurumlar, eləcə də başda Səhiyyə Nazirliyi olmaqla bu işin koordinasiyasının təşkilinə görə koordinasiya mərkəzi artıq qurulub və bundan sonrakı mərhələdə əlbəttə ki, meyitdən orqanların götürülməsinə görə proseslərin həm hüquqi, həm mənəvi, həm əxlaqi, həm etik, həm dini zəmində yüksək səviyyədə hazırlığından gedir söhbət. Bunun üçün tibbi marifləndirməklə yanaşı, həm də insanları, cəmiyyəti bu hadisəyə hazırlamaq vacib bir gündəmdir və bugün burada ölkənin aparıcı ekspertləri tərəfindən, xüsusən qardaş Türkiyədə olan təcrübə, eləcə də ki, beynəlxalq səviyyədə bu yolu keçmiş ölkələrin təcrübələrinin müzakirələri aparılacaq və bu müzakirələr nəticəsində bizlər ölkəmizdə bu işi ən ağrısız və ən problemsiz nə şəkildə tətbiq edə bilərik deyə onun yollarını tapacağımıza əminik. Və bütün bunlar əlbəttə ki, Cənab Prezident tərəfindən ortaya qoyulmuş səhiyyə siyasətinin ən yüksək səviyyədə cəmiyyətin hər bir üzvünə çatdırılması üçün atılan addımların bir parçasıdır. Mirqəmər Mənsimova, Zakir Rəhimli, Müqabil Bəbirxanov, Səs TV.